Bundan sonra yaşı 18-dən yuxarı olan şəxslər asan xidmət mərkəzinə yaxınlaşaraq harda, hansı məntəqədə səs verəcəklərini öyrənə biləcəklər. Xidmət mərkəzlərində fevralın 7-sində keçiriləcək növbədən kənar prezident seçkisinə iştirakla bağlı innovativ həll təmin edilib. Asan növbə terminallarına seçici statusunu yoxla adlı funksional bölmə əlavə edilib. Vətəndaşlar şəxsiyyət vəsiqələrini qeyd olunan yerdə oxudaraq adlarını seçici siyahısında yoxlaya və hansı seçki məntəqəsində səs verməli olduqlarını öyrənə bilərlər. Bundan başqa qeydiyyat üzrə seçki dairəsi və seçki məntəqəsinin ünvanı haqqında məlumatları da əldə etmək mümkündür. Asan xidmət bizim seçicilərin də ümid eləyirik ki, öz məlumatlarını yoxlaması üçün sərbəst şəkildə istənilən bir vaxt yaxınlaşıb öz məlumatlarını yoxlama imkanı təqdim etmək üçün bir məkana çevriləcək və əlbəttə bizim digər ənənəvi adlarını seçici siyasında yoxlamaq üçün seçicilərə təqdim etdiyimiz kanallar da var ki, seçicilər eyni zamanda dairə və məntəqə seçki komissiyalarına baş çəkə bilərlər, Mərkəzi Seçki Komissiyasının qaynar xəttinə müraciət edə bilərlər, bizim internet səhifəsinə müraciət edə bilərlər. Asana hər gün 40 min vətəndaş müraciət edir və onlar asanlıq xidmət alan zaman və ya asanlıq xidmət üçün növbə götürdüyü zaman bu xidmət monitorlarında eyni zamanda hansı məntəqədə seçici siyasında adın olub-olmamasını yoxlaya bilir operativ olaraq. Sadəcə şəxsiyyət vəsiqəsini oxutdurmaqla xüsusi cihaza, əgər seçici siyasında adı varsa, hansı məntəqədədir, hansı dairədir və o məntəqənin ünvanı haradadır, onu görə bilir vətəndaş. Əgər adı tapılmazsa seçici siyasında, o zaman dərhal elə həmin monitor vasitəsilə, sistem vasitəsilə o Mərkəzi Seçki Komissiyasına müraciət ünvanlayır ki, onun hansı seçici siyasında olması dəqiqləşdirilsin.